Salam gözəl pasteli izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayam. İndi baxacaqsınız, deyəcəksiniz, bunun başı xara olub. Efreniya maska ilə çıxır. Qardaş, uca qorxuram. Deyiz nədən? Bu 125 3-4-dündən uzaq. Qoyun deyir, amma qoyun bundan sonra deməyin. Qoyun yaxşı heyvandır, qurbanlıqda istifadə edirik bu. Məhluq, şərəfsiz, beqeyrət deputatlar var. Yenə deyirəm, 3-4-dündən uzaq, onların yanında baş əyirəm, 3-4-dünün. Yaxşı qardaşlar var orada. Adam qorxur ki, bu gün sabah deyərlər ki, kim ki evində maskasız gəzməsə, onu da cərimə eləyəcək. Hə, ki, keçək mətləbə. Bu günləri ayın 23-ü dekabr Milli Məclisin plenar iclasında bir bizim qabaq xalq cəbhəsi mavini olub, indi gəlib olub, səhv eləmirəmsə, Milli Məclisə deputat oturub iqtidarın qucağında. Mən həmişə deyirdim, qorxasan, qorxasan o şəxslərdən ki, xalqdan iqtidara tərəf keçib. Qorxma gən o şəxslərdən ki, iqtidardan xalqa tərəf keçib. Onlar heç vaxt satqın ola bilməzlər. Gültəkin Hacıyev, Əli İnsanov, ən balacası da mən. Hakimiyyətdə olanlardan, xalqa tərəf keçənlərdən. Bu şərəfsiz nə deyib, Razı Nurullayev? Bu şərəfsiz deyir ki, dünənləri iclasda ayın 23-də. İlham Əliyevin sayəsində Qarabağı aldıq. İlham Əliyevin sayəsində. Dilinə də gətirmir ki, bu məhluq, şərəfsiz. Daha eşşək demək lazım deyil, deputatlara 3-4-dündən uzaq demək lazım deyil. Qoyuna üzr istəyəm demək lazım deyil. Eşşək, şərəfsiz, məhluq. Niyə demirsən ki, bu boyda şəhidlər verdiyi şəhidlərin sayəsində, bu qədər yaraları yoxdur qazilərimizin sayəsində, bu qədər bu yükün orada vuruşanlar var, onların sayəsində aldıq. Və deyirsən ki, Əli İnsanovdan Əli Kərimli təxribat aparır. Əli İnsanov Əli Kərimli təxribat aparmır, nə dedilər? Dedilər ki, kaş sənin təriflədiyin İlham Əliyev, kaş açarını Rusa yox, Ərdoğana verəydi. Ərdoğan bizim ətimizi isə də sümeyimizi tullamaz. Nə pis deyiblər ki? Və yaxud deyirsən ki, ay məhluq, köppəy oğlu. Bəsə nə deyirəm? Deyirsən ki, bu bəzi bloggerlər var, 5 nəfər. Qalib Məmmədovdur, Süleyman Süleymanlıdır, Orxan Ağayevdir, Manaf Cəlilzadədir, Maksud Mahmudovdur. Bunlar vətən xainlər. Kaş bizdə olan vətənə sevginin 1% səndə olaydı bir qeyrət köppəy oğlu. Biz nə deyirik? Şəxsən mən öz adımdan danışıram. Deyirəm ki, İlham Əliyev. Bax, mən Maksud Mahmudov özümdən deyirəm. Bəli, almışsan bu 7 dənə torpağımızı. Adı bizim, dadı olarındır. Yenə də adı bizimdir. Amma Laçına gedə bilmirsən, Kəlbəcərə gedə bilmirsən. Laçında hələ də ermənilər oturublar. Maqazinlərdə siqaret satırlar. Produkt maqazinlərində işləyirlər. Parikmaxırlarda, çayçılarda. Bunu bizim soldatlarımız göstərib. Hə? Razı Nurullayev. Biz nə deyirik ki? Deyirik ki, kaş türklərin gəlib hərbi orada bazılarını yaradaydı da. Mən həmşəki kimi indi deyirəm. Mən öz adımdan deyirəm. İlham Əliyev. Bu 12 erməni həsarətində olmuş bütün böyük şəhərlərimiz, rayonlarımız hamısını alıb, Rus orada olmasa, hamısında Azərbaycan bayrağı dağılansa, mən deyirəm, qurban olaram sən İlham Əliyev. Qoy məclisindən Maksud xaindir. Amma bir dənə Rus olmasın. Sabah ayın 24-ü İlham Əliyevin yaşıdır. Bundan nisənci kərəmdə o yaşını qeyd eləmir. Həmşə cəmaatın rayonlarda olur. Bu günlərdə Qubatlıdadır. Mən burada pis görmürəm və məlum ki, mənə təhqir eləməzlər. Əgər İlham Əliyev təmiz niyyətdən sil qürə ilə gedib əskərlərimizin yanına sağ olsun. Yox, ürəyində nəsə, o özü bilər, Allahı bilər, nəsə bir xain fikirdənsə gedib ora xain fikirdən də, yalanlar reklam üçün də belə. Onda mən deyirəm, sağ olmasın. Bir daha deyirəm, təmiz ürəyinə Allahı bilər, 2 saatdan sonra süb namazıdır. Allahı bilər, özü bilər, təmiz niyyətdən gedibsə, o təbrik edirəm. Mən şəxsən öz adımdan. Razı Nurullayev, xalqın yanında cəmaata tərəfsiz. Milli məclislərdə İlhamı dəstək edirsiniz. Mən sənin, onun da adı ilə eyni familiyadır, səsini alacaq. Mən sənin bir, indi bir video göstərəcəm, əzləyicilər.
Bu da efirlərdə Instagramda bu toliklə durur, başlayır ağlamağa bütün Instagramlarda. Amma nəsə, nəsə. Baxın. Koronavirusdan qorunmaq üçün gəlmişəm qarda oynamalıyam ki, bu ağırlığımı töksün qalsın 2020-də. Səsini alınam ki, muzikalar. Sən Razın Nurullayev, bu da Bayram Nurullayev. Birdən qərdəşin olar ha. Bax, bu Petux, Petux. Instagramda ağlayır şəhidlər üçün. Sizə qurban olum, ay şəhid valideynləri, ay qazilərim. Amma 3 gün 4 bunu gizli çəkib göndərirlər. Şahdağda, Qusarda belə kef eləyir. Mənim əziz şəhid valideynlərim, əziz qazilərimin valideynləri və qazilərim və əziz əskərlərimiz, belə götləri ağız açmayın. Gördünüz? Bunlar maskada da burada ağzını olur layif kimi. Toli kimi bunu kimi götləri ağız açıb yardım istəməyin. Baxın, 3 gün 4 hələ şəhidlərimizin 40-ı çıxmayıb. Yenirəm, sən razı Nurullayev, bu da Bayram Nurlu. Mənə gəlir. Qardaşsız, əzləyicilər, sizə qurban olun. Yenə ağzımdan nəsə çıxdı, dilim dişdiyəm burada, hamımızdan üzr istəyirəm. Əziz Pastevi izləyicilərə, hamımızdan bir daha üzr istəyirəm. 2 saatdan sonra sübh namazıdır. Allah Taala bütün namazlananların namazını qəbul eləsin. Allah Taala bizim bütün Azərbaycan xalqını xətadan, bəladan uzaq eləsin. Ruzlu, bərəkətli, sabahki günü açılsın. Öpürəm sizi, sağ olun.